Dövlət Gömrük Komitəsi gündəlik geyim formalarının satın alınması ilə bağlı tenderə yekun vurub. Qaynarinfo-nun məlumatına görə tenderin qalibi Demir Collection MMC seçilib. Tərəflər arasında bağlanacaq satın alma müqaviləsinin maliyyə dəyəri 744.615 manatdır. Açıq mənbələrdə şirkət və qanun nümayəndəsi haqqında heç bir məlumat axtarılmır. Cari ilin avqust ayında da Temur Collection MMC-yə Dövlət Gömrük Komitəsinin səhra geyimlərinin satın alınması ilə bağlı tenderin qalibi seçilib. Tərəflər arasında 741.960 manatlıq satın alma müqaviləsi bağlanılıb. Ümumiyyətlə 2023-cü ildə şirkət komitənin 6 tenderinin qalibi olub. Teymur Collection MMC təkcə 2023-cü ildə komitə tərəfindən 2 milyon 42 min 10 manatlıq sifariş alıb. Şirkətin əsasən Dövlət Gömrük Komitəsinin keçirdiyi tenderlərin qalibi olması və bu zaman qanun pozuntularına göz yumulması satın alma müsabiqəsinin şəffaflığı barədə şübhələrə yol açır. Həmçinin şirkətlə komite rəhbərliyi arasında hansısa yaxınlığın olması barədə qənaətin formalaşmasına səbəb olub. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağirovdur.